Golü de Samir vurdu. Pası da ben verdim. İkinci sürü genç Samir Mersinov. Messi sayabı. Sağ tarafta topu götürerek. Birini avlattım, ikincisini avlattım ve... Bu tarixi gol, bu unudulmaz qarşılaşma 2014-cü ilin mayın 22-sinə təsadüf edir. Flagman Tofiq Bəhrəmov adına Respublika stadionunda keçirilən həlledici final qarşılaşmasında Qəbələ komandasını məğlub edərək tarixində sadəcə 6-cı dəfə Azərbaycan Kubok uğrunda yarışların qalib adını qazandı. Sizə təqdim edəcəyimiz bu kiçik sənədli filmdə isə məhz həmin o tarixi, həmin qarşılaşmanın yaxın iştirakçılarının sayəsində xatırlamağa çalışacağıq.